Sabırladır onu. Xarabalığa çevir. Fəlakət ancaq bu icra hakimiyyətinin yanında olur. Başqa yerlərdə ağac qurumaq zad yoxdur. Özə nazik ağacların heç biri kəsilmir bax. Materiallıq olan ağaclar hamısı kəsilir. Bu hara verilib? Niyə bu? Kanalımıza müraciət edən Səbirabad rayon sakini Şəhriyar Əhədov bildirir ki, şəhər icra hakimiyyətinin yaxınlığında iri şam ağacları kəsilərək yerinə kiçik ağaclar əkilib. O iddia edir ki, böyük ağaclar isə hansısa şəxslər tərəfindən material kimi istifadə üçün kəsilir. Daha ətraflı video sujetdə. Sabırladır onu, xarabalığa çevir. Şimdi buna məsuliyyət daşıyan strateji ağacı kəsiblər şam ağacın yerinə milçək qovan ağac. Bu deyiblər bunlar da. Bunlar biraz əyridir yəqin. Hara verilib? Neyini? Özə ancaq fəlakət ancaq bu icra hakimiyyətinin yanında olur. Başqa yerlərdə ağac qurumaq zad yoxdur. Başqa ağaclar da qurumur. Qurumayıb heç yerdə. Hamısı bax qardaş hələ qarşıda özə nazik ağacların heç biri kəsilmir bax. Materiallıq olan ağaclar hamısı kəsilir. Bu hara verilib? Neyini? Bu çıxıq çöpü deyir ki, iynə deyir ki, itdi. Bunlar harda? Laf belə ekologiya icazə verib bunun yeri bəlli olmalıdır. Vətəndaş kimi məni narahat edir qardaş. Bax burada 3 dənə ağac var idi. Yəni ekspertizə gələcək kafirlər. Bax burada 3 dənə. İndi insanlar yayda istidən bişəcəklər. Yaşıllığımız məhv olub. Məhv olub. Xahiş edirəm aidiyyət orqanlardan, Dövlət Təhlükəsizlik Xidmətindən, Daxili İşlər Nazirindən, Baş Prokurordan, Prezidentdən kömək istəyirik. Sabirabad əhalisinə açıqlama verilsin. Xahiş edirəm sizdən. Yaşıllığımız məhv olub, ekologiyamız məhv olub. Kim bunlara rəvan verirsə bu işə, xahiş edirəm məsuliyyətə cəlb olun. Kanal 13 olaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 3 saylı Şirvan Regional Ekologiya İdarəsinə yollandı. Qurumdan bildirildi ki, söz gedən ərazidə kəsilən ağaclar qurumuş və qəzalı vəziyyətdə olduğu üçün həmin ərazidən götürülüb və yerində isə yeni ağaclar əkilib. Sorğunuza cavab olaraq bildirirəm ki, qeyd olunan ərazidə müvafiq ağacların götürməsinə bağlı bizim idarə tərəfindən araşdırma aparılmışdır. Həmin ağaclar qurumuş, xəstə və qəzalı olduğu üçün Dövlət Ekoloji Ekspertiza Agentliyinə müraciət olmuş və müsbət rəy alındıqdan sonra həmin ağaclar həmin ərazidən götürülərək digər əraziyə uyğun ağaclarla əvəz olunmuşdur.